Siçan və şir. Biri var idi, biri yox idi. Təsadüfən şirin yanından qaçan siçan onu yuxudan oyatdı. Bundan qəzəblənən şir siçanı pəncəsi ilə tutdu. Mən yeyim, şir əzrətləri. Əgər sən məni bu dəfə bağışlasam, bir də səni narahat eləməyəcəm. Həmşə diqqətli olacam və yəqin ki, mənim də sənə nə vaxtsa köməyim dəyəcək. Yaxşı, yaxşı. Sən ümid edirsən ki, mənə yaxşılıq eləyə bilərsən. Ov etməkdə mənə kömək eləyə bilərsən. Bəs yerimə nərildiyə bilərsən? Şirəzrətlər, həqiqətən... Yaxşı, sən gələ bilərsən. Siçan təşəkkür edərək uzaqlaşdı. Bir neçə gün sonra şir möhkəm iplərlə hörülmüş tora düşdü. O var gücü ilə çalışsa da tələdən çıxa bilmirdi. Şir haldan düşənə qədər əlləşsə də bir şey alınmadı. Bu onun axırı idi. Şirin nə gücü, nə caynaqları, nə də iti dişləri onu bu tordan xilas edə bilmədi. Əlacsız qalaraq sonunu fikirləşən şir birdən civilti səsi eşitdi. Şir əzətləri, köməyə ehtiyacınız varmı? Haldan düşmüş və qəzəbindən gözləri yaşarmış şir ətrafına baxdı. Bu sənsən? Mənə kömək eləməyə çox kiçiksən. Mən ipi gəmirə bilərəm, möhkəm dişlərim var. Məncə bir neçə dəqiqə toru gəmirə qutararam. Gördün şir əzətləri, mənə zərər verməməyin əvəzində mənim də sənə köməyim dəydi. Sən çox haqlısın. İndiyə qədər mənim kimi böyük heyvan heç vaxt sənin kimi kiçik heyvana minnətdarlıq etməyib. Çox sağ ol. Sən mənə əvəzsiz yaxşılıq elədin. Təmsilin əsas nəticəsi bundan ibarətdir ki, yaxşı insanlar pislərdən daha çoxdur. Və önəmi yoxdur, sən güclüsən, yoxsa balaca və zəif. Bizim hər birimiz köməyə ehtiyacı olana yardım etmək bacarığına sahibik.